Məşqdə gəlirsən, sırf belə çıxıqlar yoxsa? Məşqdə də olur, prosto indi oyunda da axı bizim Azərbaycanda defans oyuncular, həm müdafiə oyuncular uzun boy alır da. Yəni, bəlkə də deyirəm, çoxu itirir də mənə pozisiyada duranda, özüm də özümə boşluq axtarıram. Bugün də elə oldu Qarabağ oyununda kimi, yenə gözləyirəm, boş axtarıram da, amma hücum çıxan boş moment axtarıram. Yəni, müdafiəçilər inanmır ki, sən kəlləmi? Bəlkə də inanmırlar da, ona görə mənə boş bıraxırlar. İndi inanmırlar deyəndə, olur da müdafiəçi də yayınır, gözümdən yayındı, mən də istədiyim kimi, əlimə şans düşdü, vurdum. Bir xalınız var, bu gedişin axırı nə olur? Valla, indi komanda şəklində əlimizdən gələn eləyirik. Bugün də qələbə qazanmalıydıq, amma olmadı. Oyundan qabaq belə söhbətlər vardı, Bakı məşqət çıxmayıb, dönə-dönə çıxmasını bildiyimiz qədər. Yəni, həqiqətən maliyyə problemləri ilə bağlı klubdan sənə deyilir. Maaş verilib mi, heç olmasa bir ayın qədər? Maaş verilib, bir ay da verilib, sonra əlavə də yenə verildi. Bursa düzdür, indi komanda biraz problem var maliyyədə, yəni gizlətməyə ehtiyac yoxdur, var. Bursa indi biz cavan oyuncuyuq da, yəni biz komanda da var, indi böyük yaşlılar da var, amma inanmıram ki, yəni düzdür, biraz pul. Bəzi elə uşaqlarımız var ki, həqiqətən də yol pulları olmur. Niyə? Onlar dubl oyunçularından gələnlər var burada. Yəni, amma köhnədən olan oyuncunu da şükür Allah, düzdür. Əvvəl həqiqətən Bakı klubunda yaxşı pul qazanmışıq. İndi oldu da biraz problemlər var. İndi mən cavan oyunçuyam, məsələn, mən özümdən götürürüm, elə komanda adından danışıram. İndi bugün pul yoxdur, o demək deyil ki, indi çıxıb oynamayacaq. Oynayıb özümüzü göstərib, Allah şükür, cavan gələcəyimiz var da, bizə oynamayaq. Bu dəqiqə pulu fikirləşmə, həqiqətən meydana çıxanda pul söhbəti olmur ağzımızda. İndi dördüncü oyundur, düzdür, indi Sumqayıta uduzmamalı idi həqiqətən. İndi Sumqayıta uduzandan sonra düzdür, indi hamı deyəcək ki, Bakının heç bir şansı yoxdur. İndi əlimizdən gələn eləyib, axır yanvara qədər heç olmasa istədiyimiz qədər xal toplamaq istəyirik də həqiqətən. Çünki bu dəqiqə heyətdə də gənc oyuncular çoxdur deyə, biraz çətinlik yaşayırıq. Nəyə? Bəzi o momentlər oldu ikinci hissə. Yəni axırıncı momentlərdə, yəni bəlkə də təcrübəli oyunçu olsaydı, o qol olsaydı, bəlkə biz böyük hesablı qələbə qazanacaqdıq bu gün. İndi mən demirəm, mən vuran oyun, bəlkə mənimdə idi o moment, mən vura bilmədim. Amma futboldur da, yenə deyirəm, biz vurmadıq, onlar istifadə elədi. Amma özün et dediyin kimi, yəni hər oyun demək olar ki, ikinci qol, üçüncü, üçüncü qol oldu. Dördüncü, ikinci qol oldu. Bu, özün nə deyirsən ki, yanvara qədər ola bilər ki, yəni yanvardan sonra daha da ola bilər ki, yəni özün gör, bu sənin üçün fürsətdir. Ola bilər ki, başqa bir komanda gedirsən, yoxsa komandanı buraxmazsan bu cür vəziyyətdə. Yox, biz necə, yəni bu cür vəziyyətdə deyəm, mən inşallah həqiqətən fikrim odur ki, yanvara kimi, heç olmasa 6-7 top vururum yanvara, Azərbaycanda oyuncu kimi 6-7 top, həm öz gələcəyim üçün, həm onun üçün yox, məsəl üçün yanvarda komandanı qoyub gedəcəm, o problemdir. Bu dəqiqə bu bir il ərzində Allah şükür şans da açılıb bizə hər oyunu oynayırıq. Yəni hədəf nədir, yəni hər futbolçu bir hədəf olmalı, odur ki, komandanın bu vəziyyətdən çıxamıq, yoxsa özü göstərib daha da yaxşı, yəni daha da iddialı komandaya. Mən də burada desəm ki, mən məsəl üçün imini komanda üçün oynayıram, komandanı çəkəyim. Bəlkə də inan, düzdür, komanda üçün də oynayıram, öz gələcəyimi, səmimi danışıram, öz gələcəyimi, 21 yaşım var. Bir, demək olar ki, ucaq indidən mənə oynamaq vaxtımdır, yəni 21 yaş az yaş deyil. Onun üçün... Həmişə milliyyə çağırılırdı 21 yaşlar, amma ümumiyyətlə axırıncı toplanışa nəyə ki, sən bildiyim qədər Bakıdan heç kimi çağırılmadı. İndi o, valla... Affal, milli komandadır, yəni çağırmadılar, biz də həqiqətən, bizdə elə oyunçular var ki, həqiqətən oynamalıydı millidə. Prosto çağırmadılar, indi nə edək, yəni heç bir problem yoxdur.